Birinci sual. Şah İsmail Xətai hakimiyyətə neçənci ildə gəlib? Alo, eşidirsiniz məni? İsmail müəllimdir danışam. Bəli, mənəm. İsmail müəllim, olar sizə bir dənə sual verim. Olar. İsmail müəllim, siz neçənci ildə hakimiyyətə gəlmişsiniz? Hakimiyyətə mən uşaq vaxtı gəlmişəm. Onda uşaq olardım. Yadıma gəlməz neçənci il idi. Deyəm, fikirləşim. Yox, yadıma gəlmir. Əgər bu sualın cavabını öyrənsəm, mənə də xəbər edərsən. Oldu? Oldu İsmail müəllim, sağ olun. Sağ ol. Babək iştirak etdiyi döyüşlərdə neçə nəfəri qılıncdan keçirdib? Alo, alo. Alo deyil, Babəkdir. Babək müəllim, Müəllim özün sanla, sadəcə Babək. Babək, sən iştirak elədiyin döyüşlərdə neçə nəfəri qılıncdan keçirmişsən? Düzünü desəm, mən statistika ilə maraqlanmıram. Heç saymamışam neçə nəfərdir. Amma sənin xətrivə indən belə qılıncıma sayğac quraşdıracam. Hər qılıncdan keçirdiyim adamı qoy o sayısın. Necə fikirdir? Yaxşı fikirdir. Yaxşı, oldu Babək. Sağ ol. Uğurlu döyüşlər. Çox sağ ol, qardaş, çox sağ ol. Qazan xanın ən xoşladığı yemək hansıdır? Alo, alo. Bəli, Qazan xandı danışam. bəli, Qazan xandır. Sizin ən xoşladığınız yemək hansıdır? Mənim ən xoşladığım yemək yoxdur ki. Mənim ən xoşladığım yeməklər var, o da ki, Qazan yeməkləridir. Ümumiyyətlə, Qazana aid nə varsa, hamısı mənli idi. Aydındır. Oldu, sağ ol. Sən də sağ ol.